Ekranda gördüğünüz bu balalar Ezibar'ın balalarıdır. Hansı ki Ezibar üçün dünəndən itibarən ölmüş hesab olunurlar ailə olaraq. Sadəcə iki evladım var dedi. Onlarla da bundan sonra münasibətim davam edəcək. Mənim belə qızlarım yoxdur. Və studiyada da bir vida anı yaşandı. Sadəcə balaca balasını qoxlayaraq həm studiyanı, həm də ailəni tərk etdi. Və Diləfruz, ilk olaraq səndən soruşmaq istəyirəm. Dünəndən sonra hər hansı bir səsi, küyü, gəlməsi, telefon zəngi, hədəsi, qorxusu varmı? Sən narahat edin bundan. Yox, Lailə xanım, hələ ki, yoxdur. Amma dünən mən gedəndə aparan maşında gördü. Yəni, tanımasa belə də dedim, yoldaşım da, Elizbardo. Durmuş da astanovqada, amma mən belə başımı əydim ki, qoy görməsin. Ola bilər də dalma düşüb gələr. İnsan da əsəbidir. İçir, normal insan deyildi, özünüz gördünüz. Mən getdim həmən gecə ilə bacım gülə, orada da uşaqlarla yedi, işdi, yıxıldıq, yatdıq. Saat 6 idi, mən gəldim evə. Evi başladım yığış eləməkdə, dağıtmışdı, pul axtarırmış. Elə bilir ki, pul qazanıb qoyub ora. Hələ ələvə baxdım ki, bankalar zad da tökübdü, aparsın, satsın. Uşağa dedim, bankaları niyə dağıdıb? Dedi, aparırdı sata, o qırıq ütünü də aparıb satıbdı. Deyirəm, qırıq ütünü niyə? Səni bu ütünü mü? Hə, həmən ütünü də. Mən indi sənə bir məlumat vermək istəyirəm. Bizim efirimizdən sonra biz bir neçə tədbir görmək üçün Ramir müəllimlə yol aldıq. Təbii ki, sənin evlatlarınla bağlı. Amma bizim üçün ən öndə və ən öndə olduğu qədər ümdə olan sənin evlatlarının təhlükəsizliyidir. Xatırlayırsansa, dünən mən sənə dedim ki, narahat olma, polis bizi izləyir, polis buna reaksiya verəcək. Dəfələrlə dedim ki, lazım olsa müraciət edəcəyik və mən reaksiya veriləcəyinə əminəm. Dünən Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayorumuz olan Erşad Hacıyev birbaşa bizimlə əlaqə saxladı və aidiyyatı üzrə tapşırıqların verildiyini dedi. Və buradan da həm Erşad müəllimə təşəkkürümü bildirmək istəyirəm, həm də sənə məlumat verim ki, Sabunçu rayon polis şöbəsindən də bizim əməkdaşlara zəng olunub, sizin əlaqə nömrələriniz alınıb, eviniz nəzarətə götürüləcək ta ki bu deportasiya məsələləri həll olunana qədər və o sizin ev dili ilə desəm həndəbərinizə belə yaxınlaşa bilməyəcək. Yəni, məsələ Daxili İşlər Nazirliyinin nəzarətindədir. Diləfruz, bunu biləsən və mənim polisim məni qoruyur dediyim kimi, sənin polisin də səni qoruyur. Yəni, polis sizi qoruyacaq, bundan narahat olma. Tamam mı? Bu bir məsələ. İkinci, Dövlət Miqrasiya Xidməti. Xatırlayırsansa, o gün deyiləndə ki, müraciət olunmuşdu, mən buradan dedim ki, Miqrasiya Xidməti bundan məlumatlı olsa, mütləq ki, bir araşdırma aparar. Yəqin ki, hər hansı bir formada yayınma halı var. Və biz Miqrasiya Xidməti ilə də danışıqlar aparmışıq və artıq sizə zəng gəlib bununla bağlı, araşdırma başlanılı və lazımı bütün tədbirlər görüləcək. Demək istəyirəm ki, bu işdə vətəndaşın təhlükəsizliyi və bizim qanunlar, qaydalar naminə bütün dövlət qurumları, aidiyyatı qurumlar səfərbər şəkildə və birlikdə sənə yardım edəcəyik. Hamısı öz yardım əlini bizə uzatdılar və mən də sizdən rica edəcəm ki, telefon zənglərində sizə gələn araşdırma zamanı olunan zənglərdə hər şey olduğu kimi onlara çatdırasınız və sizin tam təhlükəsizliyi təmin olunacaq. Yaxşı mı? Sənin istədiyin buydu, sənin qorxun buydu, mən səni anlayırdım və bugün də sənə bütün bu cavabları verdim.